Xəbər verdiyimiz kimi, müğənni Almaxanım Əhmədli Murad adlı şəxslə ailə qurub. Almaxanım Instagramda yeni fotolarını izləyiciləri ilə bölüşüb. Onun paylaşımı marağa səbəb olub. Fotolara çoxsaylı təriflər gəlib. Qeyd edək ki, Almaxanım şair Vüqar Əhmədin qızıdır. Aparıcı Xoşqədəm Baxşəliyeva sosial mediada paylaşım edib. Aparıcı Instagram hesabında yeni fotolarını paylaşıb. Xoşqədəm fotoya bu sözləri əlavə edib. Zəhmətlə yeyilən acı soğan, minnətlə yeyilən baldan şirindir. Rəbbim ağlımızı əlimizdən almasın, halal ruzi nəsib etsin. Onun paylaşımı izləyicilərin marağına səbəb olub.